Ey Hayyu, ey Qayyum Əliyül Əzim, ey kərəm sahibi hikmətli Allah, ey görən hər şeyi gözə görünməz, ey ölümü özündən qüdrətli Allah, ey yuxu tutmayan mürgü bilməyən, ey ayın yerinə günəş gətirən, ey külək əstirən, yağış yağdıran, ey daşın üstündə çiçək bitirən, ey məni yoxluqdan var edən varlıq, ey xaliq, ey məcid, ey fərd, ey səlam, səni ant verirəm Fəttah adına, izin ver bu şeiri eyliyim tamam. Bütün gözəlliklər şəksiz, şübhəsiz, ən kamil şəkildə cəm olub səndə, verdiyin nemətlər müqabilində acizdir ölüncə şükr edə bəndə. İnsan öz yaranış fəlsəfəsini tədəbbür eyləsə tapar özündə, nə üçün xəlq olub, niyə yaranıb, dərk edər ərəbcə Adəm sözündə. Adəm üç hərfdir ərəb dilində. Adəm üç hərfdir ərəb dilində. Əlif, dal, bir də mim. Hərəkələrsiz. Hikmətin biləndə bu hərflərin mən gəldim dəhşətə, siz də gələrsiz. Bəqərə surəsi ilk ayəsində aşikar bildirir Allahdır əlif. Hərfil müqəddəa sirri xudadır, alimlər desə də fikir müxtəlif. Hər hərfin ayrıca öz sirri vardır. Əlif Allahdırsa, dal hərfi dindir. Ey iman gətirən tək Allahlığa, gördünmü ən doğru yoldasan indi? Sonuncu hərif də mim hərfidir ki, Qurani Kərimdə mimdir Məhəmməd. Ümumi bəşərin xilaskarıdır, gör Allah qatında kimdir Məhəmməd. Allah, din, Məhəmməd. Ey Adəmoğlu, bax budur fəlsəfə yaranmağında, bax budur Allahın əsl qayəsi, aşikar şəkildə göz qabağında. Adəm sözündəki bu hərflərin yazılış tərzi bir başqa möcüzə. Namazın ardıcıl qaydalarıdır. Düzdür, ilk baxışdan çatmır gözə. Bax, əlif hərfinə şaquli düzxət. Eyni ilə namazda qiyam kimidir. Dal hərfi diqqətlə nazar salanda rükuya əyilən adam kimidir. Sənə inanmayan kafirdir Allah. Mim hərfi elə bil səcdə halıdır. Hərflər nizamla elə düzülüb. Namaz bu qaydada qılınmalıdır. Ey əvvəl, ey axır, ey vahid, ey haq, ey qəffar, ey cəbbar, ey qəhhar, ey nur, ey muhyi, ey mumit, ey vəhhab, ey rəb, ey mukit, ey cəlil, ey bər, ey qafur, Adəmi torpaqdan, sudan yaradıb, sən qərar vermişsən ruhu bədəndə, odur ki, su ilə dəstəməz alıb, torpağa edirik səcdə edəndə. İnsan öz yaranış fəlsəfəsini tədəbbür eləsə tapar özündə, nə üçün xəlq olub, niyə yaranıb, dərk edər ərəbcə Adəm sözündə. Da indi bilməm nə dərəcədə aydınlıq gətirə bildim. Hər həllə ərəb dilini bilənlər bilirlər. Əlif, dal, mim, Adəm belə yazılır. Hərəkələr ağalıb bilir də, hərəkələr yazılmır istə xətdən qoyulur. İnşallah axşam bir əlidən yazmışam. Day, o telefonu ver, birdən yadımdan çıxar onun içindədir. Bəzi yerləri bəlkə yadımdan çıxar. Salavat zikr edin inşallah. Valla düzünü desəm, bilənlər bilir, mən başqa məclislərdə ağa 500 nəfərin, 600 nəfərin, elə olur 1000 nəfərin qabağına çıxıram, danışıram. Bu qədər həyəcan keçirtməyəm sözümüzü. Bilməm, ağadan sonra danışmaq qabiliyyətimi yitirirəm, yoxsa nə tər şeydir. Allah ağaya ömür versin, o qədər gözəl danışır ki, salamatçılığı üçün salavat zikr eləyək inşallah. Ey gözü əlini götürməyənlər,
Ey gözü əlini götürməyənlər, əlinin adına böhtan deyənlər, onun kim olduğunu dərk eləyənlər Allahın aslanı olub deyirlər. And olsun Qurana, tarixdə bunlar olmasa deməzlər. Olub deyirlər. Az yaşlı olsa da əli qoşunda, durub ön zərgədə döyüş başında, Peyğəmbər yanında 11 yaşında ilk dəfə o namaz qılıb deyirlər. And olsun Qurana, tarixdə bunlar olmasa deməzlər. Olub deyirlər. Ədalət eşqi ilə gecələr boyu sel kimi axıbdır gözünün suyu. Məkkə ətrafında neçə boş quyu onun göz yaşı ilə dolub deyirlər. And olsun Qurana, tarixdə bunlar olmasa deməzlər. Olub deyirlər. Yetim doyuzdurub özü az yiyib, verib çəkməsini çəkməsiz geyib, neçə pəhləvanı ya Allah deyib döyüşdə atından salıb deyirlər. And olsun Qurana, tarixdə bunlar olmasa deməzlər. Olub deyirlər. Haqsızlıq etməyib əli birinə, əli Peyğəmbərin yatıb yerinə, dövrünün əbdibət cəngavərinə xəndəkdə o zəfər çalıb deyirlər. And olsun Qurana, tarixdə bunlar olmasa deməzlər. Olub deyirlər. Vurduğu zərbəni qiyamətə dək nə bəşər vuracaq, nə cin, nə mələk. Yaralı şir kimi nərə çəkərək o Xeybər qalasını alıb deyirlər. And olsun Qurana, tarixdə bunlar olmasa deməzlər. Olub deyirlər. Siz niyə etiraf etmirsiniz, niyə? Siz niyə etiraf etmirsiniz, niyə? Bütün firqələrdən dürüstdür şiyə, namazda üzüyün veribdir deyə, əl tutmaq əlidən qalıb deyirlər. And olsun Qurana, tarixdə bunlar olmasa deməzlər, olub deyirlər. Ya Allah, salama zikr eləyə. Salama.